yenə mən, amma 3 ay sonra arxiv kanal da özü üçün. Baxdım, gördüm ki, belə bir kanalım var. Dedim ki, niyə video paylaşmayayım? Video paylaşıram və arxiv qalır. Və gələn illərdə, gələn aylarda baxıram, deyirəm ki, ayda, mən həyatımın bu mərhələsində belə şeylərlə məşğul olmuşam. Belə şeylər yaşamışam. Sonra qəribə bir nostalji hissi gəlir. Məsələn, ilk paylaşdığım videodan 1 il keçib. Sonra bir çox videomun da üstündən 9 ay zad keçib. Bir neçə ay sonra da 1 il olacaq. Qəribə deyə. Bu keçmişə taxılıb qalmaq deyil. Nə bilim, bu böyüməyin, yaşın artmasının gətirdiyi bir dəyişiklik midir? Yoxsa həqiqətən də keçmişə bağlı qalmaqdırmı? Bilmirəm. Amma əvvəl vaxtın daha gec keçdiyini hiss edirdim. İndiki gündən qiyasla, indiki gündə daha sürətli keçirmiş kimi hiss edirəm. Belə internetdə falan araşdırdım, elədim ki, niyə vaxtın bu qədər sürətli keçdiyini hiss edirəm. Və bunu gördüm ki, 16 yaşdan sonra, yəni mənim gələn ay 16 yaşım olur. Yəni bu yaşlardan sonra ilk dəfə vaxtın sürətli keçdiyini hiss edirsən. Bizim vaxt qavrayışı da yaşla çox bağlıdır da. Bir çoxunuz bilirsiniz. Bəlkə də ilk vaxtın sürətli keçdiyi dövrlərə gəlmişəm, yəni. Qəribədir. Gələcəkdə bəlkə bu videoya baxıb utanacam, nə bilim. Elə belə paylaşırıq da, danışırıq. ...2025'də qutardı. 2026'ya girdik. Bugün ayın, neçəsidir bugün ayın? 15'i. 15. Bugün də mənim üçün çox xüsusi gündür. Bugünü yadda saxlayacağam. Görəsən, bu gün nə yaşadığımı xatırlayacağımı gələcəkdə. Məncə xatırlayaram. Nə yaşadığım da mənə şəxsi qalsın. İstəyirəm ki, bu kanalda belə arxiv kimi videolar paylaşım, şəxsi zona kimi. Bunlar yaxşı şeylərdir. Günlük kimi də sanki. Bir dəqiqə bu stolu düzəltim mən. Saçım da yaxşı olmuyor, belə bu nə deyər? Nə bilim. İndi mövzudan mövzuya da atlanmaq istəmirəm, belə şey olmasın. Hər şey bir-birinə qarışmasın. Bir mövzu üstündən gedirəm dostlar. 2025 gəldi. 2025'in necə keçdiyini bilmirəm. 2024 daha uzun gəlirdi mənə. 2025 biraz qısa gəldi. 2026'nı görə indi necə keçəcək. 2026'nın ilk 15 günü də çox sürətli keçdi. Uçdu getdi də. Nə deyim başqa? ...2024 demişkən, nə bilim, 2024 mənim üçün çox xüsusi gündür. Çox həm də. 2024 çox xüsusi gündür. İl, xüsusi ildir. Diksiyonla, ölü və diksiyondan. Qardaşım kimi danışdım ya. Bilmirəm, həyat necə keçəcək. Bilmirəm, bugün dərd elədiyim şeylər mənə gələcəkdə necə qayıdacaq. Bu günləri keçmiş haqqında çox düşünürəm. Keçmişdə yaşadığım nə bilim, hadisələrdir, odur, budur. Çox dəyərləndirirəm bu günlərdə. Çox düşünürəm. Bu otaqda otururam tək, mahnıya qulaq asarsa, bu nauşki taxaraq. Düşünürəm. Düşünürəm elə. Düşünürəm ki, görəsən,
uşaqlıqda arzuladığım şeyə indi nail olmuşammı? Məncə, bilmirəm. Məncə yox. Düzdür, bu biraz nəsə dərin sualdır sanki. Öz-özümə verirəm. Amma belədir. Keçmişdə olan, məsələn, keçmişdə olan travmalarımı falan xatırlayıram, eləyirəm. Travmam, yaxşı xatirələr deyirdi. Travma nədir axı, birdən-birə dedim. Onları xatırlayıram belə. Bəlkə də o vaxtı özüm üçün demişdim ki, bu gələcəkdə olmayacaq. Məsələn, hər hansısa bir şey, nə bilim, dost qrupudur və ya da nəsə o vaxtda arzuladığım bir əşyadır, nə bilim nə. Bəlkə dünya görüşü. Çox şey ola bilər. İndi bəzilərə nail olmuşam həqiqətən. İndiki münasibətlərimə baxanda, indiki belə, necə deyərlər? Necə deyim bilmədim axı da. Bu yaşıma qədər yaşadığım bir çox şeydə, xüsusən də bu son 2-3 ildə, son 2-3 il mənim üçün həqiqətən əhəmiyyətlidir. Yeniyetməlik yaşlarımda, yəni daha doğrusu, yeniyetməliyimin ilk vaxtlarından bugünkü gün. Yəni mən bu indiki gündə yeniyetməliyin ortasında sayılıram, deyəsən. Ortasından sonunun belə keçiş nöqtəsində elə bir yer. Yəni ortası qurtarır deyəsən, səhv eləmirəmsə və sona keçirəm. Yavaş-yavaş stabilləşmə dövrünə mi gedir, yoxsa nədir, bilmirəm. Bilmirəm deyəndə əslində bilirəm, amma kimdə danışım? Kimdə izah edəyəm? Çox qəribədir ya. Məncə həqiqətən bəzilərinə nail olmuşam. Əsl düşündüm, yəni düşündüm buradakı məncə uşaqlıqda arzu etdiyim bir çox şeyə nail olmuşam. Yəni məsələn, uşaqlığımda şey deyirdim mən. Məsələn, uşaq ağlıyla deyirdim ki, bizdə bir dənə J2 var ya telefon. Onu deyirdim ki, o telefon mənim olsun. Mənim də bir xüsusi şəxsi telefonum olsun. Və indiki gündə var. Var. Düz bir ildir ki, öz şəxsi telefonum var. Yox, bir il nədir? Bir il, mən nə danışıram? Bir il, daha doğrusu, bu telefonum sırf mənim xüsusi alınıb mənim üçün. O daha yaxşıdır, daha qəşəng hiss verir. Sağ olsunlar. Alıblar mənim üçün. Çox sürətli keçir həqiqətən vaxtda. Birdən bir mövzudan mövzuya atlanıram sanki. Amma əslində hələ eyni mövzudan gedirəm. Vaxtın sürətli keçməyi, vaxtın necə keçdiyi. Bunlar. Yəni, dodağım qurudu ya. Həqiqətən, bilmirəm, niyə dodağım quruyur axı. Bilirsənmi necə keçir? Sanki 3 gün bir günə bərabərdir. Məsələn, 3 gün keçir ha. 3 günü sanki 3 gün əvvəl olan bir şey bir gün əvvəl olmuş kimi hiss edirəm. Əslində belə baxanda bunun haqqında da baxmışdım, araşdırmışdım bir dəfəsində. Bu ruçkanla belə, nə bilim ya, öyrədici video kimi deyə bu ruçkanı atım qırarlar. Yəni, insan beyni təqvim kimi işləmir. Bizdə təcrübələrə əsasən yadda saxlayır beyin və ona görə də zaman qavrayışımız var.
Mən də həyatda demək olar ki, indi belki də gələcəkdə özümə baxıb deyəcəm ki, 16 yaşında nə təcrübə yığmısan lap ki, vaxtı sürətli keçdiyini də hiss edirsən. Əslində bu daha doğrusu, əgər gələcəkdə anlayışlı olsam, əslində bunu deməm bəlkə. Əslində bunun səbəbi şeydir də, mən bu vaxta kimi, bu yaşıma kimi gör, o qədər şey yaşadım. O qədər şey yaşadım deyəndə, yəni həyatın elə bir bir çox təməl təcrübəsini yaşadım. Nə bilim, buna nə şey ola bilər, nümunə ola bilər. Məsələn, münasibət, yaxın dost münasibəti. Amma yəni şey deyil, yəni keçici deyil, həqiqətən yaxın dost münasibəti. Başqa nə deyim? Məsələn, virtualdan falan digər ölkələrdən insanlarla tanışmaq və başqa bir çox təcrübə var. Yəni ağlımıza gələn, gəlməyən o qədər təcrübələr var ki, nə bilim, sinifdən sinifə keçmək, təzə sinif mühitinə düşmək, təzə dostlarla rastlaşmaq, ilk iş, nə bilim, məşğələnin daha rutinləşməsi. Bu təcrübələrdən sonra beyin daha avtomatlaşır və daha beyin nə təcrübə götürsün. Hər gün eyni yaşanan şeyi, daha yaşanmış şeylər, beynin daha doyduğu şeylər daha niyə yadda saxlasın? 16 yaşa qədər bunların demək olar bir çoxunu yaşayırsan. İndi hamının həyatı da düzdür, bir deyil. Mən də məsələn, yəni bəlkə də 16 yaşında, 20 yaşında birinin təcrübəsinə bərabər o qədər şey yaşayan yaşıdlarım olur ki, var. Onlar da çoxdur, amma 16 yaşında az təcrübə yaşamışlar da var. İndi baxırdı o hansı sahəyə görə təcrübə yaşamısan. Sahədən sahəyə də dəyişər. Bunlar rutinləşdikcə həyatında, vaxtın da sürətli keçdiyini hiss edirsən. Vaxtın sürətli keçməyi nəsə mənə təsir edir. Məsələn, bir vaxtlar haradasa bir 12, 13, 14 yaşımda ola bilər. 14 yaşımda ola bilər, hər. Məsələn, bu yaşlarında 3 ay öncəyə baxırdım. Deyirdim ki, bu başqa biridir, tamam başqa biridir. Fiziki olaraq da baxırdım. Deyirdim ki, bu tamam başqa biridir. Xasiyyət olaraq da baxırdım. Zövq olaraq da baxırdım. Deyirdim, bu mən ola bilmərəm. Utanırdım, edirdim. Amma indi baxanda 3 ay əvvəlki halıma baxıram. İndiki halımdan bir fərq görmürəm. Nə fiziki, psixolojik. Sanki böyümüşəm. 14 yaşında falan həyat çox tez dəyişir. İnsan adaptasiya göstərə bilmir. Yəni, dəli olursan, baş gedir. Belə şeylər olur. Və o dövrləri keçmişəm. Belə qəribə gəlir. Yəni, məsələn, mən onu xatırlayıram ki, məsələn, kanalımdakı bir çox videoya baxıram indi, bu kanalda. 9 ay əvvəlki videoya baxıram, deyirəm ki, nə tez vaxt keçdi, amma hələ bir ki, eyniyəm. Belə bir his var. Məsələn, bir vaxtlar 9 ay keçəndə məhtəl qalırdım belə ki, oyda, bu videodan daha nə qədər vaxt keçib, bu daha, nə bilim, əsrlər əvvəl olub da, bu daha 10 illər əvvəl olub bu. İndi baxıram, deyirəm ki, 9 ay keçib də, 9 ay güya nədir ki? Belə düşünürəm. 16 dəqiqə olub video. Amma indi bunun başlığını kəsəcəm biraz. O da olacaq bir 15 dəqiqə falan. 15 dəqiqə bunu oturub izləyən məncə inanmıram. Yaxın dostlarımdan olar. Salam aleyküm. Elə də danışıram sanki bu videoyu 10 minlərlə adam izləyəcək. Gələcəkdə də belə normal oturub danışdığım videolar çəkəcəm. Normal. Xüsusən normalı vurğuladım. Yəni oyun videoları arada bir gələr.
Yəni bu kanalda əslində ya da ki buna danışmayım. Bunu bəlkə gələcəkdə danışaram. Çünki çox mövzudan mövzuya atlandım. Mənə nəyimə lazım? Nəyimə lazım deyil əslində. Yəni ki bir mövzu üstünə gedim. Sözləri doğru seçmirəm. Amma olsun. Elə belə arxiv video.